Hoşgörülü dostlar, bildiğiniz gibi bir neçə gün önce Əlixan Rəcəbovun kanalında Sonuncu Şam Yeməyi adlı bir film yayımlanmışdı ve bu filmin yayımlanmasından sonra müsəlmanlar bu filmə öz etirazlarını bildirdiler. Çünkü filmdə açıq-açıq İslam dini məsxərə edildi ve bizim bəzi şəri qaydalarımız, eləcə də müqəddəs kitabımız olan Qurani Kerim bir məsxərə obyektinə çevrilmişdi. Bu filmdən sonra müsəlman qardaşlarımız öz etirazlarını bildirdiler. Eləcə də biz onlara bir platforması olaraq öz etirazımızı bildirdik, video hazırladıq və bir sıra bizim dəyərli layihəçilərimiz da öz videolarıyla və ya yazılarıyla bu məsələdə dəstəklərini göstərdilər və film öz etirazlarını bildirdiler. Bundan bir neçə gün sonra isə bizim dəyərli ruhanimiz Hacı Şahin Həsənli Əlixan Rəcəbovla bir görüş keçirdi. Müzakirə etdilər və film haqqında da Hacı Şahin Həsənli öz etirazlarını Əlixan Rəcəbova bildirdi. Bu hadisədən sonra isə, yəni görüşdən sonra Əlixan Rəcəbov öz Facebook və Instagram profilində məsələyə izah verməyə çalışır və istəyir ki, burada bəzi nüanslara aydınlıq gətirsin, amma bir növ üzrü gördüyü işdən daha betər bir vəziyyətdədir. Həqiqətən də çox, ən azından biz düşünmürdük ki, belə bir status yazar Əlixan Rəcəbov, çünki ən azından ya bir üzr istəyərdi, ya da ümumiyyətlə bu statusu yazmazdı. Çünki status həqiqətən də gördüyü işdən daha betər bir vəziyyətdədir. Statusu sizin üçün oxuyuram və qısa formada analiz etməyə çalışacağım Əlixan Rəcəbovun yazdığı statusu. Ümumiyyətlə, bu statusu başlanğıcı birbaşa təhqirlə başlayır. Yəni, sətr altı təhqirlə başlayır. Əlixan Rəcəbov statusu necə başlayır? Arzulayıram ki, heç bir müəllif sonra öz filmini izah etməyə məcbur olmasın. Bu bir növ təhqirdir, yəni bizə etiraz edən kütlə ki var Əlixan Rəcəbovun Sonuncu Şam Yeməyi filminə. Bu kütləyə etiraz edən müsəlmanlara bir növ təhqirdir bu. Yəni, biz bir iş görmüşük, ciddi bir iş görmüşük və siz bunu başa düşməmişsiniz. Və biz bunu yenidən izah etməyə məcbur qalmışıq. Yəni, Sonuncu Şam Yeməyi filmini. Və bir növ həqiqətən də bizə bir növ axmaq iddiası irəli sürüb Əlixan Rəcəbov bu ilk cümləsində. Çünki arzulayıram ki, heç bir müəllif sonra öz filmini izah etməyə məcbur olmasın iddiası açıq ki, biz axmaq yerinə qoymalıyıq. Yəni, mən ciddi bir iş görmüşəm və sizə izah etməyə məcburam bu işimi. Halbuki bunu izah etməməliydim, çünki Avropada, Amerikada bu cür işlər görülür və müəlliflər bunu izah etməyə məcbur qalmırlar. Nəsə bu məsələ üzərindən keçək və digər müddəlara toxunaq. Ardında yazır. Sonuncu Şam Yeməyi filminiz bir qisim həmvətənlərimizin xətrinə deyib təəssüf ki, onlar məni və filmdə olan başqa insanları dinə lağ etməkdə iddiam edirlər. Bəli, biz müsəlmanlar, İstər bizim sünni qardaşlarımız, istər şiə qardaşlarımız birlik olub bu filmə öz etirazlarını bildirdilər və haqlı olaraq da həqiqətən də dini lağlağıya çevirmişsiniz. Və ardınca Əlixan Rəcəbov məsələyə bir növ don yendirməyə çalışır. Ardını oxuyuram. Əvvəla film din haqqında yox, xurafat haqqındadır. Həm də insan ölümünün dəyərsizliyini göstərir və həyatının. Əslində bizim ilkin məqsədimiz elə məhz bu idi. İnanslı insanların da görməkdən yorulduğu, lakin hər zaman dilə gətirilməyən xurafatın, məfhumatın, saxtakarlığın din adı ilə təqdim olunmasını, hətta bizə sırınmasını tənqid etmək istəyirdik. Hər şeydən əvvəl isə bu sənədli yox bədii filmdir. Bədii filmdə isə janr var olur. Bu film absurd komediya janrındadır. Personajların əksəriyyəti grotesk personajlardır. Normal insanın verdiyi reaksiyaları vermirlər. O ki, qaldı filmdə olan bəzi məqamlara, indi bu məqamlara izah verib ona keçəcəyik. Əvvəla bu yazdıqlarına toxunmaq istəyirəm. Birinci olaraq qeyd edib ki, bu film absurd komediya janrındadır və personajlar grotesk personajlardır. Absurd komediya bildiyiniz kimi 20-ci əsrin əvvəllərində ortaya çıxmış bir növ komediya növüdür, janrıdır və buna surreal humor da deyirlər. Bir növ belə deyək də, xüsusi bir məna ehtiva etməyən, daha çox məntiqsiz sözlər, məntiqsiz hərəkətlərə əsaslanan və bununla da insanları güldürməyə çalışan bir komediya növüdür. Yəni, adından da bəlli olduğu kimi absurd
komediya. Yəni, ümumiyyətlə, müddəaların bir çoxu absurd və məntiqsizdir. Və grotesk personajlar isə, bir növ belə deyək, bu personajlar ziddiyyətlərin vəhdətini təşkil edirlər. Məsələn, bir personaj ağladığında qəfildən gülə bilər və yaxud müdrik bir kəlam danışdığında belə deyək, uşaq hərəkətləri edə bilər və s. Yəni, ziddiyyətli məsələləri bir növ vəhdətini təşkil edir grotesk personajlar. Bunu həqiqətən də, məsələn, Əlxan Rəcəbovun bu filmində bunu görə bilirik. Məsələn, orada bəzi nüanslar var. Məsələn, yas və meyxana məsələn, bir-birinə zidd olan şeylərdir və yaxud belə deyək, orada olan xanımların ağladığan da qəfildən, başqa söhbətdən danışıb gülmələri və yaxud filmin sonunda bir axsaqqalı gəlib müdürük kəlamlar danışdıqdan sonra qəfildən uşaq kimi qaçması və s. Yəni, bunlar grotesk personajlardır. Və absurd komediyanda dedi, yəni absurd komediyada ümumiyyətlə məntiqsiz, mənasız cümlələr və hərəkətlər üzərində qurulmuş bir komediyadır və insanları güldürməyə çalışır. Bəs burada ən önəmli məsələ budur. Yəni, filmin absurd komediya olması, yəni surreal humor olması və personajların grotesk personajlar olması ümumiyyətlə bu filmdə olan şeylərə bəraət qazandırırmı? Yəni, bizim dini müddəalarımızı, bizim dini müqəddəslərimizi, şəri qaydalarımızı və müqəddəs kitabımızı təhqir etməyə, məsxər etməyə bəraət qazandırırmı? Yəni, bunun surreal humor olması qətiyyət. Yəni, biz zaten filmin hansı üslubda olmasından danışmırıq və ya filmin süjet xəttinə etiraz etmirik. Bəli, mən absurd komediyanı sevmirəm və bəyənmirəm. Bu mənim şəxsi fikrimdir. Kimsə bəyənə bilər bunu, kimsə sevə bilər və bu da bu insanın şəxsi zövqündən qaynaqlanır. Yəni, mən kiməsə deyə bilmərəm ki, bunu mütləq sevməməlisən və yaxud başqa biri mənə deyə bilməz ki, sən mütləq surreal humoru sevməlisən. Belə bir iddia ola bilməz. Yəni, və biz bunun ümumiyyətlə sujet xəttindən də danışmamışıq biz. Yəni, biz qeyd eləməmişik ki, ümumiyyətlə, yəni, biz müsəlmanlar deməmişik ki, bu filmin sujet xətti pisdir. Niyə absurd komediya janrında çəkirik və yaxud niyə personajlar, grotesk personajlardır? Yəni, bizim belə bir iddiamız yoxdur. Biz deyirik ki, filmin içində bizim şəriət qaydalarımız və müqəddəs kitabımız məsxərə edilib. Və filmin, təkrar edirəm, surreal humor olması bunu qətiyyən və qətiyyən bəraət qazandırmır. Əlixan Rəcəbov bunu xüsusi olaraq qeyd edib və mən deyərdim ki, yəni, bunu qeyd etməsi çox əsasızdır. Yəni, bu bizim iddialarımızın heç birinə cavab vermir bunun absurd komediya olması. Absurd komediyada başqa iddialar da çəkilə bilər və yaxud grotesk personajlar başqa şeylər də əl ala bilərlərməz. Quranın məsxərə ilə oxunması, ağız əyə-əyə oxunması çox biabırçı bir formada və yaxud bizim şəriət qanunlarımızın təhqiramiz ifadələrlə belə deyək, yad olunması bu, yəni, qətiyyən absurd komediya ilə bəraət qazandırmaq olmaz, hər nə olur olsun. Keçək digər məsələyə, Əlixan Rəcəbov deyir ki, bizim məqsədimiz xurafatı, məfhumatı və saxtakarlığı aradan qaldırmaqdır. Burada ən önəmli bir məsələ budur ki, Əlixan Rəcəbov və yaxud Talih Yüzbəyov və yaxud bu filmdə olan digər aktyorlar, rejissor, senarist və yaxud operator və s. Ümumiyyətlə, bütün komanda ümumilikdə yəni kimdir və İslamda hansı bir mövqeyə sahibdirlər ki, bu insanlar xurafatı aradan qaldırmağa çalışırlar da. Yəni, gəlin belə danışaq da, məsələn, Əlixan Rəcəbov İslama nə qədər riayət edir ki, İslamdakı xurafatı da bir filmlə aradan götürməyə çalışır. Bu çox absurd bir şeydir. Yəni, sənin onsuz da İslamla bir əlaqən yoxdur. Nə çəkdiyin filmlər, nə sənin həyat tərzin, nə də başqa bir şeylər, yəni nə halal-harama riayət eləmirsən, bunu elə ən azından çəkdiyin filmlərdən görürük biz. Halal-harama riayət eləmirsən, yəni Allahın qanunları ilə yaşamırsan və çıxıb ortaya edirsən ki, mən xurafatı aradan götürməyə çalışan bu filmlə. Bu, tamamilə yalan üzərində qurulmuş bir cümlədir. Bunun heç bir real əsası ola bilməz. Çünki sənin əgər İslam marağında olsa və İslamdan xurafatları təmizləmək kimi bir niyyətin olsa, onsuz da hamıdan əvvəl özün İslama riayət eləyərsən. Amma sən özün İslama riayət etmədiyin təqdirdə, halal-haramı belə deyək, ayırmadığın təqdirdə sənin üçün onsuz da halal-haram mövzusu o qədər də önəmli bir məsələ deyil. Yəni, biz bunu ən azından görürük də. Yəni, kənardan baxan bir izləyici üçün bunu görürük. Və sənin üçün ibadət,
Allah'a itaat, halal haram meseleleri önemli değilse ve İslam senin hayatında hiçbir rola sahip değilse, yani İslam senin hayatında ne kimi bir rola sahip değil, hiçbir rola. Ve eğer böyle bir şey yoktursa, sen niye zaten çıkıp iddialıysan ki, ben İslam'daki hurafatları aradan kaldırmaya çalışıyorum. Eğer İslam senin marağında olsa, eğer İslam'ı düşünsen, İslam'a canın yazsa, yine de deyirəm, İslam'a özün riayet edersen. Ve bunu etmediğin halde, ettiğin bir işi, yanlış bir əməli, İslam'ı məsxərə etməyini bu formada əsaslandırman çok həqiqətən filmin kimi absurddur. Belə absurd komediyadır bunun özü də. Yani senin ne kimi bir mövqeyin var İslam'da ki, sen xurafatdan veya mövqumatdan İslam'ı təmizləyirsən. Yani İslam'a riayet etməyin bir, yani İslam'dan ne kadar bilgilisən, neyin xurafat, neyin təhqiqi İslam olduğunu ne dərəcədə bilirsən? Tabii ki bunlar da hamısı sual altında. Sual altında deyil, aslında bilirik. Yani Elxan Rəcəbov ne İslam'dan haberi yoktu, ne de ki İslam'a riayet eləmir özü. Ve tekrar edirəm, burada biz xurafatı təmizləyirik, mövqumatı təmizləyirik iddiasında vəziyyətdən çıxışdır. Yani müsəlmanlar karşı çıxdılar, öz etirazlarını bildirdiler, birlik oldular ve bu vəziyyətdən çıxmaq için Elxan Rəcəbov belə bir yalan uydurur ki, biz xurafata karşıyıq. Ben de bunu diğer müddialarda da mən size göstereceğim. Birinci müddiasında deyir ki, Molla obrazı veya Quran-ı Kerimin yanlış oxunması. Hamımızın bildiği kimi, indi hal-hazırda da qəbristanlıqlarda kifayet kadar Quran-ı Kerimi filmde gösterilen personajdan da yanlış oxuyan mollalar var. Düşünürüm ki, az bir hissəmiz onlara gedib etirazımızı bildirir. Yaradıcı adam olarak mən de bu cür etirazımı bildirdim. Öncelikle qeyd etmək istəyirdim ki, Elxan Rəcəbov burada deyir ki, biz Quran-ı Kerimin yanlış oxunuşunu öz etirazımızı bildirmişik. Eğer məsələ Quran-ı Kerimin yanlış oxunmasına etiraz etməkdirsə, niyə görə doğru bir şey də ortaya qoyulmayıb? Yəni, məsələnin doğru tərəfi də göstərilməyib. Yəni, ancaq yanlış tərəfi göstərilib. Eğer burada həqiqətən bir tənqid olsaydı, yəni tənqid nədir? Tənqid olur ki, bir şeyin doğru olan tərəfini göstərərək onun yanlışlığını insanlara tanıtmaq. Tənqid budur. Yəni bir şeyin doğru tərəfini göstərirsən, onun doğru tərəfini göstərmədən necə tənqid eləmək olar bir şeyi? Və burada yanlışlıqları göstərir, məsələn, Quran-ı Kerimi yanlış oxuyan bir molla. Mən ümumiyyətlə yenə də deyirəm, o filmdə oxunan formada mən Quran oxuyan molla görməmişəm. Bəli, Quranı yanlış oxuyan mollalar var, amma o formada oxuyan bir molla yoxdur. Mən yəni görməmişəm belə bir mollanı. Və filmdə Quranın yanlış oxunmasını göstərib də bunun alternativini qoymamaq əslində məsələnin tənqiddən savayı başqa bir şey olduğunu da göstərir ki, bu da məsxərədir. Yəni, əgər məqsəd tənqid idisə, bir doğru bir tərəf də qoymaq lazım idi burada. Elə Quranı məsxərə ilə oxumaq qətiyyən tənqid deyil və tənqid ola bilməz. Əgər bu tənqiddirsə, doğru olan bir şey də ortaya qoymaq lazımdır ki, insanlar görsünlər. Əgər insanlar bu doğru olanı görmürlərsə, İslamı da bu cür tanıyırlar. İslamdan xəbərsiz nə qədər insan var? Mən filmin altındakı rəylərə baxdım və həqiqətən də gördüm ki, orada İslamdan xəbərsiz insanlar da artıq bunları, belə deyim, bəzi şeyləri doğru kimi qəbul edirlər. Və əgər sənin məqsədi həqiqətən xurafatı aradan qaldırmaqdırsa, İslam'a bir fayda verməkdirsə, ona doğru olan bir şeyləri də ortaya qoy. Qoymamışsan da yalan danışırsan və insanlara aldadırsan. Bu sadəcə vəziyyətdən çıxışdır, başqa işlə. İkinci, ben burada bir məsələyə toxunur, mən oxuyum, onu sonra qeyd edəcəm. İkinci bənddə qeyd edir ki, ölünü 3 dəfə qaldırıb qoymaq. Biz filmdə yas prosesini bütövlükle göstərməli olduğumuza görə şəriətin bizə buyurduğu adətlərdə göstərməliydi. Bunu göstərməyimiz qəbul etməməyimizə dəlalət etmir. Ümumiyyətlə, məsələ şəriətin bizə buyurduqlarının hal-hazırda necə icra olunmasından gedir. Biz yanlış icra edənləri göstərib qınayırıq nida işarəsi. Bilirsiniz, ölünü 3 dəfə qaldırıb qoymaq məsələsi bizim filmdə ən çox irad tutduğumuz məsələlərdən biri idi. Çünki bu bir növ şəriət qaydasıdır və İmam Sadiqdən, bizim imamlarımızdan biri olan İmam Sadiqdən gələn hədislər var bu barədə ki, bu ölünü məzara yerləşdirməmişdən əvvəl 3 dəfə mərhəli ilə qəbrə yaxınlaşdırmaq lazımdır. Və Elxan Rəcəbov burada deyir ki, biz bunu
Əvvəla deyim ki, bu filmi seçəndə bunlar bunun şəriət qaydası olduğunu bilmirdilər. Bundan adım çıxmamıdan və sonradan biz ki, etirazlar bildirdik, bunun şəriət qaydası olduğunu dedik. Burada deyir ki, biz bunu şəriət qaydalarında göstərməli olduq. Sadəcə bu o demək deyil ki, biz bunu qəbul etmirik. Yəni biz bunu göstərmişik, sadəcə bunu yanlış icra edənləri qınayırıq. Okey, yəni bu çox gülməli bir məsələdir. Həqiqətən çox gülməlidir. Ölünü 3 dəfə qaldırıb qoymaq dəfin mərasimində necə yanlış icra oluna bilər? Bilirsiniz də, filmdə ölünü 3 dəfə qaldırıb qoyurlar, bir nəfər soruşur ki, bunu niyə belə tez-tez qaldırıb qoyuruq? Talih Yüzbəyov da deyir ki, 6 yanmasın deyə buna öncəki videoda cavab vermişdik. Və burada Əlixan Rəcəbov iddia edir ki, biz bunun yanlış icrasını tənqid edirik. Bu necə yanlış icra oluna bilər? Bax, Əlixan Rəcəbov Talih Yüzbəyov və yaxud filmin digər kollektivindən soruşuram hamıda. Bu proses necə yanlış icra oluna bilər? Ölünü 3 dəfə qaldırıb qoymaq necə yanlış icra olunur? Bu bilirsiniz nədir? Bu 5 dəqiqənin içində həqiqətən, bu 5 dəqiqənin içində yazılmış bir statusdur və adam nə yazdığını belə bilməyib. Nə danışdığına belə fikir verməyib. Yəni bu nə cür bir iddiadır? Çıx insan kimi. De ki, biz burada yanlış etmişik, bunun şəriət qaydası olduğunu bilmirdik və bunu məsxərə obyektinə çevirmişik, xurafat bilmişik bunu və buna görə üzr istəyirik. Və bir də sizin səmimiyyətinizə görə bu məsələnin üstündən keçək. Amma siz çıxmışsınız 5 dəqiqənin içində status yazmışsınız, sanki biz axmağıq, sanki biz bizim dünya görüşümüz ümumiyyətlə sıfır səviyyəsindədir. Yəni, bu nə cür bir iddiadır? Önünü üç dəfə qaldırıb qoymağın yanlış icrasını tənqid etdik. Yəni, necə, biz önünü necə qaldırıb qoyduq? Yəni, qəs mərasimlərində ölü üç dəfə necə qaldırıb qoyulur ki, bunun yanlış icrasını sən tənqid etmirsən? Bu çox həqiqətən gülməli bir şeydir. Yəni, bu status filmin özündən daha gülməlidir. Və bizi axmaq yerinə qoyması da həqiqətən anlaşılmaz bir şeydir. Yəni, mən Əlixan Rəcəbova demək istəyirəm ki, həqiqətən biz axmaq deyilik. Əgər biz axmaq kimi tanımırsansa, axmaq sən özünsən və niyə görə sən özünsən axmaq? Çünki biz axmaq kimi tanıyırsan, el olmadığımız təqdirdə. Və üçüncü bir məsələ, bu məsələ də yenə deyirəm, bu az əvvəl qeyd elədiyim məsələ, 3 dəfə önü qaldırıb qoymaq məsələsi, yəni 5 dəqiqənin içində nə yazın vəziyyətdən çıxın bir səhmətdir bu, yəni başqa bir şey deyildir, statusun yazılması ümumiyyətlə. Üçüncü məsələdə deyir ki, Müldəşirin 150 manata ölüyüməsi filmdə göstərilən məbləği şəxsən özüm bu halda rastlaşanda ödəmişəm, hələ qəbristanlıqda torpaq almaq və qəbir qazdırmağı demirəm, bu ki, İslam dininin buyurduğu deyil. Bax, Əlixan Rəcəbov deyir ki, ölümü yuduzdurma, 150 manat deyir, mən vermişəm. Yəni, həqiqətən, reallıqda belə bir şey yoxdur. Yəni, 150 manata ölü yuvan adam, yəni, iz görməmişik en azından. Yəni, mən hələ belə bir şey rastlamaq istəyir, 150 manata ölü yuvan. Nəlxan Rəcəbov özü qeyd edirsə ki, belə bir şey olur. İndi bu məsələnin üstündən keçirik. Yəni, amma həqiqətən də bunu maraqlana bilərsiniz, belə bir şey yoxdur. 150 manat, indi ola bilər haradasa Əlixanın rastına çıxıb, bu artıq onun öz işidir. Əlixan Rəcəbov deyir ki, ölünü yuduzdurmaq, qəbristanlıqda torpaq almaq və qəbir qazdırmaq İslam dininin buyurduğu bir şey deyil. Yəni, bu xurafatdır bilinir və biz bunu tənqid etmişik. Okey. Bax, Əlixan Rəcəbov, səni kim məcbur eləyir ki, sən ölünü yuduzur və ona qəbir qazır? Qazdır, qəbir qazdır. Yəni, torpaq sahəsinin alınması okey, biraz problemli bir məsələdir. Biz də qəbul edirik bunun problemli bir məsələ olduğunu. Bu da təbii ki, yer məhdudiyyəti ilə bağlı ola bilər, başqa bir səbəblə ilə bağlı ola bilər, amma həqiqətən də qəbir qiymətləri, yer qiymətləri həddən ziyadə bahadır və bu problemli bir məsələdir, bunu qəbul edirik. Amma ölünü yuduzdurmaq və qəbir qazdırmaq sənin öz edəcəyin bir işdir. Yəni, sənin valideynin rəhmətə gedirsə və yaxud bir yaxının rəhmətə gedirsə, onu özün yuyub, özün də qaza bilərsən bunun qəbrini. Yəni, sənə heç kim bunda bir məhdudiyyət qoymur, bunu sənə heç kim qadağa etmir. Əgər sən gedib kiməsə yuduzdurursansa və qəbri kiməsə qazdırırsansa, deməli özün etmək istəmirsən bunu və bunu pul qarşılığında edirsən. Bunun İslamla bir aidiyyəti yoxdur. Bunu İslam sənə demir ki, get ölümü yuduzdur ya da get mütləq başqa adama pul ver, qəbri qazdır. Bunu sən eləməlisən, İslamın dediyi budur. Bunu sən etməlisən, sadəcə sən etmirsən
sən tənbəllik edirsən, ya məsələn ölüdən qorxursan və yaxud qəbir qazmağa axotun yoxdur, belə deyək. Gedirsən pul verirsən, sonra da çox tənqid edirsən ki, mən niyə pul həllətdirməliyəm ki bunu? Səni kim məcbur edəcək yerdə pul verəsən, özün verirsən də pulu. Və bunu da filmdə xurafa kimi tənqid edirsən. Yəni, sən nə vaxt özün getdin, qəbir qazdın, gəlir sənə əlindən tutdular ki, yox, mütləq bir qazmalıyıq bunu, pul verib qazıtdırmalısan və yaxud sən nə vaxt öz ölünü yumağa cəhd elədin, mürdəşir gəldi, ölünü sənin əlindən aldı ki, yox, mütləq mən yumalıyam bunda. Yəni, belə bir şey yoxdur, bunu sən özün eləməmişsən, getmirsən, pul vermişsən, ləttirmişsən və sonra da bunu tənqid edirsən ki, bu yanlış bir şeydir. Yanlış da eləməyirdin, özün eləyirdin bunu. Dördüncü içki süfrəsi. Başa düşürəm ki, etiraz edənlərin əksəriyyəti içki məclisində iştirak etmədiyindən məsələdən bir xəbər ola bilər. Ancaq izlədiklərin əksəriyyəti spirtli içkilərlə Allah xoşbəxt eləsin, amin və bu kimi cümlələrin həmin məclislərdə istifadə olunmasını və əlbəttə ki, bunun doğru olmadığını bilirlər. Yəni, bu halda zəmanəmizdə baş verən bir haldır, uydurma deyil. Zaten biz içki məsələsinə etiraz etməmişdik, bu məsələ ümumiyyətlə bizim üçün maraqlı deyil və bəli, bu problem var. İnsanlar içki içirlər və içki məclisində əllərində araq badələri ilə Allahın adını çəkirlər. Nəhəm Allah canımızı sağ eləsin, ən pis günümüz belə olsun. Və tariyyən bu məsələ olsa etiraz etdiyimiz bir məsələdir. Onun gibi bu məsələ üstündən keçirəm. Və sonra meyxana məsələsinə toxunum. Meyxana məsələsi də mənim üçün maraqlı bir məsələ deyil. Mən yenə deyirəm, mənim bir ad tutduğum məsələlər əsas bu şeylər idi. Quranın məsxərə ilə oxunması və ölünü üç dəfə qaldırıb qoymağın məsxərə edilməsi, bir şəriət qanunun məsxərə edilməsi. Və bu ilk iki bəddə də Əlixan Rəcəbov öz aləmində bunlara cavab verməyə çalışır və yenə də deyirəm, bu cavablar bizi axmaq yerinə qoymaqdır. Başqa bir şey də deyil. Və ardınca da deməli, başqa meyxana mövzusuna toxunub, meyxana mövzusu yenə də deyirəm, mənim üçün maraqlı olan mövzu deyil, heç etirazını da bildirməmişdim meyxana mövzusuna. Bu sonra deyir ki, bu cür məqamlar çoxdur. Əsas məsələ odur ki, bizim problemimiz dinlə yox, dini ayinləri səhv icra edənlərlədir. Yenə də deyirəm, əgər belədirsə, alternativ olaraq doğru icra edənləri də filmdə göstərməliyidir. Siz göstərməməlisiniz və bu təqdirdə də sizin probleminiz dinlədir. Başqa bir şey deyil. Əgər alternativ göstərməmişsinizsə, sizin məqsədiniz İslamı gözdən salmaqdır. Başqa bir şey də deyil. Və sonra qüsuru olanlarda axtarıb tapdıq. Hər dəfə başqa-başqa sahələrdən çəkib göstərdik. Bu dəfə də bu haqda çəkdik. Ümumilikdə əlbəttə ki, hər kəsin inancına hörmətlə yanaşırıq. Yanaşmırsınız. Əgər yanaşsaydınız belə bir təhqiramiz bir filmi çəkməzdiniz. Yanaşmırsınız. Bu reallıqdır. Və biz də əlbəttə ki, bundan sonra sizə hörmət göstərməyəcəyik. Yəni siz bizim inancımıza hörmət eləmirsinizsə, biz də sizə hörmət göstərməyəcəyik. Yəni bundan əmin olun. Və hər kəsə hörmətlə yanaşırıq. Hər zaman komandamızda müxtəlif inanclı insanlar olub. Elə buna görə də belə filmlər ortaya çıxır. Çünki sizin kollektivdə olan müsəlmanlar söz sahibi deyillər və dinsizlər söz sahibidirlər, islamofoblar söz sahibidirlər. Hər əqidədən insanlarda da nəticə belə olur. Və ona görə də sizin kollektivdəki müsəlmanlar bu cür təhqiramiz filmlərə, səs çıxarda bilmirlər, cavab verə bilmirlər, kollektivdəki kafirlər də öz işlərini görürlər və belə İslamı təhqir edirlər. Və ardınca da deyib ki, hər zaman bizim komandamızda fərqli inanslı insanlar olub, lakin bu gördüyümüz şey heç bir təsir göstərməyib və biz gördük ki, göstərib həqiqətən də. Əgər fərqli inanslı insanlar olmasaydı, belə bir şey olmayacaqdı. Ardınca, bütün yuxarıda yazılanlara baxmayaraq, bir növ minnət qoydu bizə, əgər İstəmədən hansısa dindar qardaş və bazıların heysiyyətinə toxunmuşuqsa, bundan təəssüf keçirdiyimizi bildirir və üzrlə hesab etmələrini xahiş edirik. Baxın, əgər Əlixan Rəcəbov sadəcə bunu yazsaydı həqiqətən, yəni biz siz bu məsələnin üstünə ikinci dəfə gəlməzdik, doğrudan gəlməzdik. Yəni, deyədik ki, adam bir xəta edib və buna görə üzr istəyir. Bu çox normal bir şeydir, düzdür. Əgər üzr istəyirsə, filmi silməlidir. Çünki filmdə problem varsa, film silinməlidir. Amma burada elə bir minnətlə yazıb ki, bizə də yəni bu yazılanlara rəğmən, yəni da mən bu qədər də izah elədiyim məsələni, da yenə də başa düşməmişsinizsə, yenə də axmaqsınızsa siz, da üzr istəyirəm də yaxşı da sizsiz. Yəni bu deməkdir həqiqətən. Onun başqa bir izahı, başqa bir açıqlaması yoxdur. Və yenə də mən şəxsən bir müsəlman kimi, mən bu üzrü qətiyyən qəbul etmirəm və etməyəcəm də bu üzrü qəbul, çünki bu üzr bizi aşağılamaqdır. And olsun Allaha bu üzr deyil. Bu müsəlmanları ikinci dəfə təhqir eləməkdir.
Birində bir təhqir etdi, indi də ikinci dəfədə bu formada təhqir edir müsəlmanları. Ardında deyir ki, məsələ ilə bağlı ilahiyyatçı Hacı Şahin Həsənli ilə görüşümüz oldu. Yuxarıda qeyd olunan məsələləri onunla da müzakirə etdi. O da din xadimi kimi vəziratlarını bildirdi və bu kimi məsələlərdə daha diqqətli olmağımızı tövsiyə etdi. Əsli niyyətimizin nə olduğunu anladığını bildirdi. Hacıya da bizi qəbul etdiyinə görə təşəkkür etdi və gələcək işlərimizdə bu cür həssas mövzularda daha diqqətli olacağımızı bildirdi. Yəni, deyirəm, Hacı Şahin Həsənli bizim dəyərli ilahiyyatçımızdır, Hacı Şahin Həsənli bizim üstadımızdır və onun görüşünü biz çox təqdirə layiq bir hal sayırıq, lazımlı bir məsələ idi. Amma yenə də deyirəm, bu görüşdən sonra Əlixan Rəcəbovun belə bir status yazması birbaşa bizə təhqir idi, yəni müsəlmanlara təhqir idi. Ardınca filmim haqda fikir bildirdiyiniz üçün isə hər birinizə minnətdaram. Yəni, tənqid edənlər də sağ olsunlar, filmimi tanıdılar. Məsələn, fikirləriniz əsasında biz özümüzü təkmilləşdiririk. Təkmilləşdirmirsiniz, çünki təkmilləşdirsəyiz özünüzü belə bir abursu bir status yazmazdınız. Təkmilləşdiririk. Hər birinizə hörmətlə sizin Əlixan və sonuncu Şəmimə filminin yaradığı yerdir. Yəni, bizim Əlixan deyil. Müsəlmanların Əlixanı deyil. Yəni, bundan əmin ola bilərsən, sən və kollektivin ümumiyyətlə, müsəlman camiyasına sizin heç bir aidiyyatınız yoxdur. Müsəlman topluma sizin heç bir aidiyyatınız yoxdur. Belə bir təhqiramiz iş və ardında belə bir təhqiramiz status. Bu statusu üzr adı ilə yazmaq özü belə, bilməm, ədəbsizliyidir bizə qarşı. Və yenə deyim, statusun başlanğıcının sonuna qədər bizi axmaq yerinə qoydu. Hər yazdığı cümlədə heç kimə filmin ikinci dəfə izah etmək qismət olmasın. Bu qədər şeydən sonra yenə də üzr istəyirik, bu qədər izah elədik, yenə də üzr istəyirik. Bu birbaşa bizə təhqirdir. Və yenə də deyirəm, sizin Əlixan, bu bizim Əlixan deyil, bu müsəlman topluma aid bir məsələ deyil. Əlixan Rəcəbov başqalarının Əlixanı ola bilər, amma müsəlman toplumla qəti əlaqəsi ola bilməz. Əlixan Rəcəbovun yəni indiki təqdirdə və əgər tövbə etsə, həqiqətən tövbə etsə və bu cür əməllərdən çəkilsə, o bizim din qardaşımız öz yerində. Amma bu cür əməllər, bu artıq Əlixan Rəcəbovun ikinci üzrüdür. Yadımızdadırsa, birincidə də Adəm Peyğəmbərlə və Həvva anamızla məzələnmişdilər zarafata verilişində və Sıb onda da üzr istəmişdi. Onda da Sıb üzr istəmişdi, mən bütün müsəlmanlardan üzr istəyirəm, xətəfəcəm və bu ikincidir. Bu ikinci üzrüdür. Və yenə də deyirəm, əgər həqiqətən tövbə etsə və həqiqətən belə çirkin əməllərdən çəkinsə Əlixan Rəcəbov, bəli, bizim din qardaşımızdır. Amma hazır ki təqdirdə nə Əlixan Rəcəbov, nə də onun kollektivi bizim deyil. Yəni, müsəlman toplumun deyil. Ha, kafirlər, fasiqlər onları sevə bilərlər və yaxud bu filmi sevə bilərlər. Və yaxud münafiqlər, küzdülər, hansı ki, özlərini cəmiyyətə ilahiyyatçı kimi tanınıb, çıxıb bu filmi tərifləyirlər YouTube kanalında və bizi tənqid edirlər ki, yəni müsəlmanlar bu filmi başa düşmədilər. Və bu cür münafiqlər və fasiq insanlar, hansı ki, İslamdan xəbərləri yoxdur, günah içində boğulurlar. Bu cür insanlar, bəli, sizi sevə bilərsin, filminizi dəstəkləyə bilər, amma müsəlmanlar belə bir şey etməyəcəklər, bundan əmin olun. Və videonun sonunda mən qeyd etmək istərdim ki, bizim iradlarımızdan sonra bizim bəzi din qardaşlarımız, hansı ki, bizim üçün o din qardaşlarımız əzizdirlər və başladılar bizə irad bildirmək ki, siz radikalsınız, siz niyə Əlixan Rəcəbovun filminə irad bildirirsiniz, bu qədər iradı həddən ziyad edirsiniz, etməliyik, iradı çox etməliyik, çünki Əlixan Rəcəbovun kollektivi böyük bir kütləyatılan kollektivdir və tənqiddə çox olmalıdır. Çünki insanların beynini bu cür şeylərlə yuyurlar. İkincisi, mən bu din qardaşlarıma demək istəyərdim ki, həqiqətən də biz pis bir iş görməmişik, İslama qarşı çıxmış, İslamı təhqir etmiş, məsəl etmiş bir şəxslərə cavab vermişik və ən sonda da bir Quran ayəsini, Fəth surəsindən bir ayəni qeyd etmək istəyərdim. Ayədə qeyd olunur ki, Muhammed həqiqətən Allahın elçisidir. Və onun yanında olanlar kafirlərə qarşı sərt, möminlərə qarşı isə mehribandılar. Və bu, mən bu ayəni əsas gətirərək bu din qardaşlarıma demək istəyirəm ki, siz də kafirlərə qarşı sərt,
Möminlərə qarşı mehriban olun. Bunun əksini etməyin. Yəni, möminlərə qarşı sərt, kafirlərə qarşı isə özünüzü şirin göstərmək üçün mülayim və mehriban davranmayın. Allah amanında.